açılan pəncərədir. Ana qucağısan kimi şəfadır. Məni olduğum kimi qəbul edəndir. Qarşılıqlı sevəndir. Ana hələtdir. Hesabsız, kitabsız hörmət edirdi. Ana bir ömürdür. Ana bir mələkdir. Kədərli ümidir. Daima gülər insandır. Yanında olduğu halda darıxdığım insandır. Ana bir daimiyadır. Dillərimə asanlıqla deyəcəyim. Dilsiz bir hududur. Bəxtliyimdən məndən çox sevilən insandır. Ana eyni halda müxtəlif işləri görən qadındır. Mənim xoşbəxtliyimdir. Dərdlərimin dərmanıdır ana. İçində döyülən ürəyimsən. Kədər içində sevinç bəxş edir. Gözlərinin nurunu bəxş edən insan. Nə yaxşı ki varsa, nə yaxşı ki.